Cenab-ı Prezident dedi ki biz sözde Nikol Paşinyan'ın dilinden cürbəcür ifadeler eşitmişik. Qarabağ Ermənistandı və nöqtə, sonra isə öz diliyle Qarabağ Azərbaycandı deməyə məcbur oldu. Ancaq o dedi ki bizə bunun sözü kifayət deyil. O gerek imzasıyla sənəddə onu təsdiq etsin və bu Ermənistanın dövlət kimi öhdəliyi olmalıdır. Və eyni zamanda Cənab Prezident qeyd etdi ki, erməni tərəf çalışırdı hər vəclə, iki tərəfli o müqaviləyə Qarabağ ermənilərin problemin əlavə etsin. Azərbaycan öz növbəsində deyirdi ki, bütün bu məsələlər qarşılıqlı olmalıdır. Yəni o şəkildə ki, Qarabağ ermənilər üçün Azərbaycan ərazisində onlar hansı bir hüquqlar istəyirlərsə, zəhmət çəksinlər, Ermənistandan qovulan Azərbaycanlılara eyni hüquqları təmin etsinlər. Yəni bu problem hər bir halda qarşılıqlı şəkildə həyata keçirilməlidir.